Bu istiqamətdə əməliyyat planı ondan ibarət idi ki, təkcə, yəni hamı bildiyi kimi Xudafərin körpüsünün azad olunması yox, arxanızda gördüyünüz Dəli Dağ silsiləsinin götürülməsi və qruplarımızın orada yerləşdirilməsi idi ki, mənim tabisimdə 14 qrupu həmin gecə ilə bir neçə saat ərzində düşməndən müqavimət göstərmədən arxa tərəfindən həmin silsiləni götürdük. Çox uğurlu bir əməliyyat keçirdi və əməliyyatın nəticəsi düşmənin qarşı tərəfdən Arazboy istiqamətinə geri çəkilən zaman düşmənin orada pusquya salınması oldu. Xudafərin körpüsü aşağıda yerləşir, mən xəritədə onu müşahidə edirdim, hansı ki biz onu görmürdük 30 illərdə ancaq tarixi abidə kimi yadımızda qalmışdı və onun həsrəti ilə yaşayırdıq bu arxamızda olan körpünün. Körpü istiqamətinə yaxınlaşıb bayrağımızı sancaraq Cənab Ali Başkomandana mövzu etdirmək şərəfi mənə qismət oldu. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mövzu edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır.